AKP Brezilya seçkilerinde Erdoğan'ın namzettiğini ileri sürdü. Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın 2023. ilde prezident seçkilerinde yeniden namzet olacağı açıklanıp, bu bayağı da hakim Adalet ve İnkişaf Partiyasının sözcüsü Ömer Çelik danışıb. Mövcud olmayan seçkinin təhlükəsizliklə bağlı müxalifət tərəfindən qara təbliğat aparıldığını ifadə edən Çelik, Xalq Alyansının namzədinin Prezident Recep Tayyip Erdoğan olduğunu bildirib. Qeyd edək ki, Türkiyədə prezident və parlament seçkiləri 2023-cü ilin iyun ayına təyin edilib.